Mən yalsın Füzuli, bu rəvayətimi Elşən qardaşımızın adından Yuxarı Kür Mahmudlu kəndinin şəhidlərinə həsr eləyirəm. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Dinlə məni cəmahət, yazmışam bir rəvayət. Dinlə məni cəmahət, yazmışam bir rəvayət. Füzuli rayonundan, Yuxarı Kür Mahmudludan, kəndi şəhidlərindən, cənnət mələklərindən. Danışacağam sizlərə, qulaq asın bu sözlərə. Kəndin qəhrəmanları, igid mərd oğlanları. Danışsam nə qədərdir, yazsam bir əsərdir. Hamısın deyəcəyəm bir-bir, barda ağaya vermir. 2020-ci ildə, sentyabrın 7-sində, vətən müharibəsində, Qarabağ döyüşündə. Qoruyub xalqı milləti Elmir qəhrəman kimi İgid bir oğlan kimi 44 gün döyüşdü Qələbə sevinci gördü Hamısı necəyəm izza Sən işə bağ ayağla 2020-ci ildə Noyabrın 25-ində Elmir xidmət edən var Həmin var, həmin zaman Vətən üçün oldu şəhid O qəhrəman mərdidir Elmirdən yadigar Ömər adında oğlu var Ömər balanı yaradan Dayağı olsun hər zaman Dayağı olsun hər zaman Şəhid Ərzadə qurban Həmin igid qəhrəman Döyüş var Qarabağda Döyüşürdü qabağda Döyüşdən doymuyurdu Ölümdən qorxmuyurdu Füzuli döyüşündə Həmin döyüş günündə 2020-ci ildə oktyabrın birində torpağı üçün qurban bayrağı üçün qurban keçdi cavan canından son bir damla qanından qurbanla oldu şəhid o qəhrəman mərdici o qəhrəman mərdici Nüsrə Fəriddən deyim o mərdicidən deyim Fəriddə müharibədə qızğın gedən döyüşdə qanı Düşmənə, canım da qurban sənə Füzuli döyüşündə, oktyabrın 8-də Fəriddə şəhid oldu, adı ürəyimizdə qaldı Ürəyimizdə şəhidimiz, yaşayırsan icidimiz Şəhid Əliyev Nohəl, igid Əliyev Nohəl Müharibə gedən zaman, həmin vaxtı həmin an Xalqı milləti, o vətəni dövləti Düşmənə zərbə vurdu, xeylaq düşməni qırdı Düz iksi oktyabr, alov içində cəbrayır Gedir qızğın döyüşlər, döyüşürdü igidlər Həmin qızğın döyüşdə, Nohəldə, həmin gündə Caban canından keçdi, şəhid şərbəti içdi Şəhid şərbəti içdi Var Məhəmməd o fikrət, onda var idi qeyrət Torpaq üstə döyüşdə, bayraq üstə döyüşdə Döyüşürdü mərd kimi, qəhrəman igid kimi Belə yazılıb alın yazı, sentyabrın 29-u Füzuli döyüşündə, həmin döyüş günündə Şəhid olurdu fikrət, onu unutmar qəlbət Vətənin mərd övladı Ürəyimizdədir adı Məhəmməd Əli İsmayıllı Vətənlə olub bağlı O müharibə zamanı Məhv elədi düşmanı Oktyabrın 6-sında Füzuli rayonunda Od alovlar saçırdı Düşmən qorxub qaçırdı Məhəmməd Əli o anı Həmin döyüş zamanı Öz sözünü söylədi Canını fəda eylədi İndi isə ey cəmahət Şəhidlər ölməz əlbət Unutmarıq onları Can vətən oğlanları Ruhunuza rəhmət olsun Məkanlı cənnət olsun Unutmarıq onları